Əvvəlcə qurmuş olduğumuz Docker üzərində hər hansı bir image və ya çalışan bir konteyner olub olmadığını yoxlayaq. Docker container ls və Docker image ls. Gördüyümüz kimi heç bir image və ya konteyner mövcud deyil. Elə isə gəlin ilk imagimizi yükləyək və bu image istifadə edib bir konteyner işə salaq. Docker image pool nginx komandasını icra etsək, Docker Hub üzərindən nginx'in latest tagli image yüklənəcək. Image yükləyərkən və ya istifadə edərkən tag göstərməsək, Docker avtomatik olaraq latest tagli image yükləyir. Xüsusi bir versiyanı yükləmək istəyiriksə, bu zaman həmin versiyaya uyğun tagi göstərməliyik. Docker image pool nginx 2.1.23 komandasını icra etsək, nginx image'inin 1.23 tagli versiyası sistemimizə yükləmiş olacaq. Bunun üçün Docker Hub üzərində image'in səhifəsini açdıqdan sonra tags başlığı altına nəzər sala bilərik. Yenidən Docker image ls komandasını icra etsək, artıq sistemimizdə 2 ədəd image'in olduğunu görərik. İndi isə yükləmiş olduğumuz imaglərdən birini istifadə edərək yeni bir konteyner işə salaq. Bunun üçün Docker container run -d nginx komandasını icra edirik. Yenə də tag istifadə etməsək, konteyner üçün nginx image'inin latest tag istifadə olunacaq. -d parametri isə konteynerin arxa fonunu işləməsini xidmət edir. Əgər -d parametrini istifadə etməsək, konteyner yarandığı an Docker bizim üçün həmin konteynerin terminalını açaraq konteyner daxilində hər hansı bir komanda icra etməyimizi gözləyəcək. Biz bu terminaldan çıxdığımız zaman konteynerdə işini dayandıracaq. Ancaq -d parametrini istifadə etdiyimizdə bu hal baş vermir və konteyner öz işinə davam edir. Docker container ls və ya Docker ps deyərək işlək konteynerin listini görə bilərik. İşini davam etdirən konteyneri saxlamaq üçün Docker container stop konteyner adı və ya konteyner ID-sini göstəririk. Docker container ls komandasını yenidən icra etsək, işlək konteyner olmadığını görə bilərik. Bütün konteynerlərə, yəni işlək olan və olmayan konteynerlərə baxmaq üçün Docker container ls-a və ya Docker ps-a komandasını icra edirik. İndi isə stop etdiyimiz konteyneri yenidən işə salaq. Bunun üçün Docker container start konteyner adı və ya konteyner ID-si. Konteyneri silmək üçün Docker container rm konteyner adı və ya ID-si komandasını istifadə etməliyik. Əgər silmək istədiyimiz konteyner işlək vəziyyətdədirsə, bu zaman komanda həmin konteyneri silməyəcək və error verəcək. Ancaq stop olunmuş konteynerlər bu komanda vasitəsilə silinə bilər. İşlək olan konteyneri silmək üçün -f parametri əlavə etməliyik. Docker container rm -f konteyner adı və ya konteyner ID-si. Var olan imagləri silmək üçün də eyni komandanı icra edə bilərik. Docker image rm image adı 2.tag. Image və ya konteyner xüsusiyyətlərini görüntüləmək üçün Docker inspect komandasını icra etməliyik. Docker container inspect konteyner adı, Docker image inspect image adı. Konteynerin və ya image'in bütün xüsusiyyətlərini nəzər sala bilərik. Bu komanda problem həll etmə zamanı və ya konteynerin hansı xüsusiyyətləri daşıdığını aydınlaşdırma zamanı köməyimizə gələcək. İşlək bir konteyner üzərində əməliyyat icra etmək üçün Docker container exec-it konteyner adı /bin/bash deyərək konteyner terminalına keçid edə bilərik. Sonundakı bin5 istifadə etdiyimiz image'in sahib olduğu şeylə görə dəyişə bilər. Yuxarıdakı komandanı icra etdiyimiz zaman artıq konteyner terminalına enmiş olduq. Artıq konteyner daxilində hər hansı bir dəyişiklik edə bilərik. Ancaq unutmayın ki, bu yolla edilən dəyişikliklər müvəqqətidir və konteyner restart olunduğu təqdirdə silinəcək. Dəyişikliklərimizin silinməməsi üçün ya Docker fayl vasitəsilə bu dəyişiklikləri etməliyik, ya da Docker volume istifadə etməliyik ki, gələcək dərslərimizdə bu mövzulara da toxunacaq. Bundan əlavə, Docker container exec konteyner adı və istifadə edəcəyimiz komanda icra edərək konteyner terminalına enmədən lazım olan komandanı icra edə bilərik. Konteyner terminalına endikdən sonra çıxış etmək üçün exit komandasını istifadə edə bilərik. Docker konteynerlər üzərində əməliyyat apararkən istifadə edə biləcəyimiz komandaların listinə baxmaq üçün Docker container help komandasını icra edə bilərik. İndi isə gəlin bu komandalara tək-tək nəzər salaq. Attach komandasını istifadə etdiyimiz zaman Docker bizi birbaşa konteyner terminalına bağlayır. Ctrl+C qısa yolunu istifadə edərək çıxış edə bilərik. Bu zaman həmin konteynerdə stop olunur. Commit üzərində dəyişiklik etdiyimiz konteynerdən image almağımıza kömək edir. Əgər hər hansı bir konteyner çalışdırdıqdan sonra üzərində dəyişikliklər etmisinizsə,
və bu dəyişikliklərin daimi olaraq saxlanılmasını və hər istifadə zamanı tətbiq olunmasını istəyirsinizsə, Docker Container Commit konteyner adı, image adı və təqi təyin edərək çalışan konteynerin imicini ala bilərsiniz. cp komandasını host ilə konteyner arasında faylların kopyalanması üçün istifadə edə bilərik. Əvvəlcə host üzərində yeni bir fayl yaradaq. Daha sonra Docker Container cp faylın adı, konteyner adı, 2 nöqtə konteyner daxilindəki faylın köçürülməsini istədiyimiz qovluğu göstərərək köçürülmə əməliyyatını yerinə yetirə bilərik. Daha sonra Docker Container exec konteyner adı ls/temp deyərək köçürülmənin həyata keçdiyini təsdiqləyə bilərik. Create komandası vasitəsilə konteyner yarada bilərik. Bəli, ancaq yarada bilərik. Bu zaman konteyner işlək vəziyyətdə olmur. Daha sonra start komandasını icra edərək konteyneri işlək vəziyyətə gətirə bilərik. Diff komandası konteyner fayl sistemində və ya qovluqlarda olan dəyişiklikləri yoxlamaq üçün istifadə olunur. Export konteyner fayl sistemini hostunuz üzərinə eksport etmək üçün istifadə olunur. Docker Container Export konteyner adı -o fayl adı .tar deyərək konteyner fayl sistemini hostunuz üzərində tar uzantılı fayl şəklində çıxarmış olduq. Kill işlək vəziyyətdə olan bir və ya bir neçə konteyneri dayandırmaq üçün istifadə olunur. Pause konteynerlər üzərində bütün prosesləri dayandırır. Konteyner işlək vəziyyətdə olur, ancaq daxildəki proseslər dayandırılmış olur. Unpause pause komandasını icra etdikdən sonra konteyner proseslərini yenidən başlatmaq üçün unpause komandasını icra etməliyik. Logs komandası konteyner konsol loqlarını izləmək üçün istifadə edilir. Docker Container Logs konteyner adı dediyimiz halda konteyner üzərində saxlanan bütün konsol loqlar görüntülənir. Ancaq F parametrini, yəni follow əlavə etdiyimizdə loqları izləməyə davam edə bilərik. Port komandası vasitəsilə konteynerin expose olunduğu portu görüntüləyə bilərik. Docker Container Port test komandasını icra etsək, heç bir nəticə əldə etmərik. Çünki test konteyneri expose olunmamışdır. Yəni hostumuz üzərində heç bir porta map olunmayıb. Bunun üçün yeni bir konteyner yaradaq və P parametrini istifadə edərək konteyner port üzərindən expose edək. Təkrar Docker Container Port test 3 komandasını icra etdiyimizdə artıq konteynerin hansı port üzərindən expose olunduğunu təyin edə bilərik. Rename komandası vasitəsilə istənilən konteynerin adını dəyişə bilərik. Docker Container Rename test 3 tutorial deyək və Docker PS komandası ilə nəticəyə baxaq. Gördüyümüz kimi test adlı konteynerin adı dəyişərək tutorial oldu. Restart komandası vasitəsilə də konteynerləri yenidən başlada bilərik. Docker Container Restart Tutorial və Docker PS deyərək uptime-ə nəzər yetirin. Stats konteynerlərin resurs istifadəsi statistikasına real time baxma imkanı verir. CPU, RAM istifadəsi və s. Top konteynerin işləyən proseslərinə baxmaq üçün istifadə edə bilərik. Update konteynerlər üzərində konfigurasiya yenilənmələrini həyata keçirmək üçün istifadə olunur. Update komandası ilə bir neçə parametr təyin edə bilərik ki, bu siyahıya da Docker Container Update Help deyərək baxa bilərik. İndi isə konteyner üzərində memory limiti və memory swap limiti konfigurasiyalarını yeniləyək. Docker Container Inspect Tutorial deyərək dəyişikliklərimizin tətbiq olunduğunu təsdiqləyək. Wait Docker Container Wait Tutorial komandasını icra etsək, Docker adı çəkilən konteyner dayanana kimi gözləmə rejimində qalacaq və konteyner dayandığı təqdirdə çıxış kodunu əks etdirəcək. Yoxlamaq üçün yeni bir terminal açaq və Docker Container Stop Tutorial komandasını icra edək. İlk terminalımızda Docker artıq exit kodu göstərmiş oldu. Sonda isə konteyner çalışdırarkən istifadə edə biləcəyimiz daha bir neçə parametrə nəzər salaq. Name parametri vasitəsilə konteynerə ad təyin edə bilərik. Hostname parametri vasitəsilə konteynerin hostname-ini təyin edə bilərik. Az əvvəl bəhs etdiyimiz kimi P parametri vasitəsilə port map edə bilərik. Y parametri vasitəsilə bir və ya bir neçə environment variable təyin edə bilərik. Expose olunmuş port üzərindən yoxlayaq və gördüyümüz kimi Nginx imagini istifadə edərək yaratdığımız konteyner 8787 port üzərindən xidmət göstərir. Docker konteynerlər üzərində həyata keçirəcəyimiz əməliyyatlar haqqında bu qədər. Əgər unutduğumuz bir hissə varsa, zəhmət olmasa şərhlərdə qeyd edin, birlikdə nəzər salaq.